Ötən gün Ukraynada yenə hava həyəcanı siqnalı verilib. Nikolayev şəhəri Rusiya qüvvələrinin atdığı 2 kalibr raketinin hücumuna məruz qalıb. Bu barədə silahlı qüvvələrin baş qərargahı məlumat verib. Bundan əlavə Konstantinovka şəhərinə də raket zərbələri endirilib. Ümumilikdə ötən gün Ukrayna ərazisinə Rusiya ordusu tərəfindən 57 hava zərbəsi və çoxsaylı reaktiv yayılım atəş sistemlərindən 96 dəfə atəşə məruz qalıb. Rusiya qüvvələri Müdafiə Nazirliyinin yaydığı məlumata görə isə son gün ərzində Ukrayna silahlı qüvvələrinin canlı qüvvəsi və hərbi texnikasının cəmləşdiyi 102 ərazi Rusiya ordusu tərəfindən vurulub. Bu arada Ukrayna prezidenti Volodimir Zelenski növbəti video müraciətində bildirib ki, 3 ölkə Ukrayna üçün beynəlxalq döyüşçülər koalisiyasının yaradılması üzərində işləməyə razılaşıb. Проте важливо сказати ще одну річ. Ми маємо пам'ятати